Futbol üzrə milli komandamızın üzvləri ilə, kapitanı ilə müsahibəni təqdim etmək üçün biz yenidən Milli Olimpiya Komitəsinin konfrans zalına bağlanırıq. Elnur, söz sizdədir, buyurun. Bəli, salamlayıram sizi. Bildiyiniz kimi futbol tariximizdə yeni bir səhifə açıldı deyə bilərik. Ötən gün futbol üzrə Azərbaycan millisi 4-cü İslam Həmrəliyi oyunlarının çempionu oldu. Tofiq Bəhrəmov adına Respublika stadionunda keçirilən final görüşündə Azərbaycan milli komandası Oman yığmasına 2-1 hesabı ilə qalib gələrək İslamiyadanın qızıl medalını qazandı və idmançılarımızdan bir hissəsi fəxri kürsüdədilər, zəfər kürsüsündədilər. Eyni zamanda digər idmançılarımız da bizimlədir. Onlardan bəzilərlə söhbət edəcəyik. Eyni zamanda fəxri qonaqlarımız da var və ilk sualım Ruslan Abuşov olacaq, komandamızın kapitanı. Ruslan, təbrik edirəm həm öz adımdan, həm azarkeşlər adından. Həqiqətən bizim azarkeşlərin futbolda uğurlara belə deyək, ehtiyacı var və ötən gündə belə deyək, medalların təqdim olunması mərasimində də biz gördük ki, stadionun çox azarkeşlər boşaltmamışdılar. Onlar sizə axıra kimi dəstəklədilər. Təəssüratlarınız? İlk öncə salamlayıram sizi, dəvətinizə görə təşəkkürümüzü bildiririk. Əlbəttə, dünənki görüşdə biz bilirdik ki, ilk oyunlarda qrup mərhələsində çox çətin bir qrupa düşmüşdük. Və əsas məqsədimiz qrupdan çıxmaqdır ilk öncə. Və sağ olsun futbolçular, baş məşqçiyyəti, rəhbəri olaraq bunu bacardıq və artıq qrupdan çıxanda final haqda düşünürdük. Çünki finalda oynamağı çox istəyirdik. Və öz komanda yoldaşlarıma öz təşəkkürümü bildirirəm. Baş məşqçimizə öz təşəkkürümü bildirirəm ki, belə bir komandamız var idi, belə bir kollektiv yaratmışdı. Və azarkeşlərə özlərinin təşəkkürümüzü bildirir ki, onlar düzdür, ilk oyunlarda o qədər də dəstək görmədi, düzdür. Onda müəyyən səbəblər vardı iş vaxtı ilə və oyunların müəyyən vaxtlarına görə onu başa düşürdü. Amma dünənki oyunda sağ olsunlar, möhtəşəm idilər və stadionu demək olar ki, tam doldurmuşlar. Və onlar bizi necə dəstəklədiyinə görə və biz də dünənki çox yaxşı uğuru çıxış elədi və çempion olduq. Və bu çempionluğu da əlbəttə ki, bütün Azərbaycan xalqına, futbol sevərlərinə, futbol ictimaiyyətinə və ötən gün 2 qoldan sonra biz nə qədər sevinmişdiksə, rəqibin vurduğu bir qol artıq müəyyən qədər həyəcan yaşatdı. Biz digər idmançımızla söhbətimizi davam etdirəcəyik. Ağabala Ramazanov. Ötən gün həmin o qol, rəqibin vurduğu qol sizdə də yəqin ki, müəyyən bir həyəcan yaratdı və artıq məşqçinin yeni taktiki gedişləri oldu. İlk öncə mən də sizi salamlayıram. Bəli, biraz çətinlik yaratdıq bizim buraxdığımız qol bizə. Amma ilk yarıdan sonra məşqçimiz bizimlə danışmışdı, öz taktiki gedişlərini vermişdi. Biz 2-0 irəlidəydik, amma ki, bilirdik ki, hər an qol da buraxa bilərik, hesabı artıra da bilərik. Yəni, biz ona hazırlıqlıydıq. Qol buraxandan sonra bir 10-15 dəqiqə biz oyunumuzu itirmişdik, amma toparlanmağı bacardıq. Sevinirik ki, yəni çempion olduq. Və yığmamızın üzvü, təcrübəli futbolçumuz Rəşad Sadiqov da bizimlədir. Rəşad, gənclər vardı və onların içində belə deyək də, siz kifayət qədər təcrübəli bir idmançı kimi ümumən komandamızın oyununu necə qiymətləndirdiniz? İlk növbədə hamını salamlayıram mən də. Ümumən komandanın oyunu doğrudan da yaxşı qiymətləndirirəm. Düzdür, ilk oyunlardan biraz anlaşılmazlıq var idi komanda. Sonradan daha da yaxşılaşdı. Məhərə gəlir ki, kollektiv çempionluğa layiq idi. Onu da qazandıq. Komandanın gələcək hədəfləri barədə artıq danışmaq olar. Əlbəttə ki, bu komandayla, bu futbolçularla nəsə eləmək olar inşallah ki, gələcəkdir. Və ötən gün 2 qolla bizi sevindirən Mahir Mədətov, hansı ki, həqiqətən azərkeşlərimizə çox böyük sevinç yaşatdınız. Bir daha təkrar edirəm ki, bizim azərkeşlər, məhz futbol azərkeşlərimiz bu qollara hər zaman sevinirlər və sizin uğurlarınıza sevinirlər. Təbrik edirik, Mahir. Təəssüratlarınız necədir? Çox sevinirəm, çünki vacib oyunu idi, amma tək mən vurmuşam deyə qələbədə böyük pay sahibiyəm deyə bilmərəm. Çünki burada oturan bütün uşaqların əziyyəti böyükdür. Təbii ki, bu komanda oyunudur. Bəli. Yəni, çox sevinirəm. Məncə, bunu sözlə ifadə etmək deyil, gərək yaşayasan ki, bunu biləsən. Uğurlar sizə, yeni uğurlarınızı gözləyirik sizin və yığmamızın baş məşqçisi Yaşar Vahabzadə ilə söhbəti davam etdirəcək. Yaşar məhəm, ötən gün artırma dəqiqələr və 11 metrəlik zərbələr barədə düşünürdünüzmü? Rəqibin vurduğu qoldan sonra. Yox, o barədə düşünmürdüm, amma bir gün öncə biz məşqdə bunu məşq eləmişdik, bilirdik ki, kimlər, əgər futbolda hər şey ola bilərdi, nə olsaydı, heç-həsə kimlər bizdə bu 11 metrələri
icra edəcəkdi. Hətta onları da müəyyənləşdirmişdir. Müəyyənləşdirmişdir. Yığmamızdan razısınız da. Təbii ki, yəni, bu qızıl medaldan sonra narazılıq etmək olmaz. Amma Rəşad da bəzi məqamlara toxundu ki, ilk oyunlarda müəyyən çatışmazlıq var idi. Bilirsiniz, komanda oyundan oyuna öz oyununu artırırdı. Artıq yarım finalda komanda öz parlaq oyununu göstərdi. Həmçində finalda birinci hissəyə çox möhtəşəm oynadılar, düzdür. 2-0 idi hesab. İstər-istəməz futbolçularda həmişə belə hissiyyat olur ki, 2-0 uduruq, yəni 45 dəqiqə alıb hesabı saxlayaq və düzdür, qol bıraxdı. Yəni, sağ olsunlar komanda uşaqları toparlandılar və axıra kimi oyunu qələbə ilə başa vurdular. Eyni zamanda qapçımızın da böyük əməyi oldu qələbədə. Ona da biz bir təşəkkürümüzü bildiririk və eyni zamanda bizim fəxri qonağımız AFFA-nın baş katibi Elxan Məmmədovla söhbətimizi yekunlaşdıracaq. Elxan müəllim, bu Azərbaycan futbolu tarixində həqiqətən çox böyük bir qələbə idi. Ola bilər burada Avropa səviyyəli komandalar yox idi. Ola bilər burada futbolda öz sözünü deyən komandalar yox idi. Amma burada rəqabət kifayət qədər ciddi idi və Azərbaycan yığması adını qızıl hərflərlə yazdıra bildi. İlk növbədə mən bir də salamlamaq istəyirəm sizi və təbii ki, komandamıza, uşaqlarımıza, futbolçularımıza çox sağ ol demək istəyərdim. Çünki əslində hər oyunda çıxanda qrup mərhələdə, yarım finalda, finalda da son oyuna kimi çıxmışdılar. Yəni ilk oyundan başlayaraq mübarizə göstərməyə göstərdilər rəqiblərə və ola bilər ki, ilk dəqiqələrdə rəqib artıq qorxmağa başladı. Unutmayaq ki, biz UEFA-nın üzvüyük və mütəmadi olaraq ildə bir neçə dəfə UEFA-nın üzvlərlə oynayırıq, yəni Avropanın üzvlərlə oynayırıq və artıq rəqibləri tanıyırdıq, məşqçi də tanıyır rəqibləri. Burada isə bir sürpriz idi biz üçün. Şimali Afrikanın rəqibləri təbii ki, güclü komandalardır. Hər zaman dünya çempionatda uğurlu çıxış edirlər. Sonra Asiya təmsilçiləri də var idi. Yəni, bu rəqiblərlə biz tez-tez görüşmürük və təcrübəmiz olmayıb belə rəqiblərlə oynamaq. Və gördüyünüz kimi, rəqiblər də güclü komandaları idi və çox yaxşı futbolcular da vardı. Ona baxmayaraq, bizim komandamızda komanda ruhu var idi. Bu da ən önəmlidir. Və əlavə olaraq qeyd etmək istərdim ki, ümumiyyətlə, U23 komandası formalaşıb bizdə 2 ay bundan öncə və 3 təlim məşq toplanışında olub. Və bu qısa zamanda məşqçilər futbolçularla bir ailə qura bildilər və yaxşı nəticə qazandılar. Əslində, bu təbii ki, Azərbaycan futbolunda ən böyük nəticədir və mən bir də təbrik edirəm futbolçularımızı və məşqçilərimizi. İstər milli yığma komandamız, istər klublar səviyyəsində artıq Azərbaycan futbolunda biz dirçəlişə nail olmuşuq və azərkeşlər olaraq da çox sevinirik buna. Bu yay artıq milli komandamızda, eyni zamanda klublar səviyyəsində daha doğrusu görüşlər keçiriləcək. Biz klublarımıza da uğurlar arzuluyuruq. Hər birinizə fəxr edirik sizinlə və nə yaxşı ki, bizə futbolda qızıl medal sevinci yaşatdınız. Təşəkkür edirəm. Beləliklə, bugünlük bu qədər. Zəfər kürsüsündən qızıl oğlanlarla söhbətimi yekunlaşdırdım. Visalə, növbəti dəfə sözü sizə ötürürəm. Elnur, qızıl oğlanlara təşəkkür edirik. Bugün yarışacaq idmançılarımıza isə uğurlar arzu edirik.